بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، سلف سوزو ندميدي يعني ديانده كي سلف لار بلدي سلف بو سوزو çox işidiri ve istediğim kısa da olsa müxtəsər şəkildə سلف sözü haqqında danışım. Ola bilsin Allah təbarəkə və təalə baxanlar üçün faydalı etsin. Deməli, sələf sözünün var lüğəti mənası, var istilahi mənası, yəni dini mənası. Sələf sözü lüğəti mənada yaşda və fəzilətdə qabaqlayanlar deməkdir. Yaşda və fəzilətdə qabaqda olanlar, qabaqlayanlar, əvvəlkilər, geridə qalanlar. Yəni lüğəti mənası budur. Yəni sələf deyəndə lüğəti mənada yəni geridə qalanlar, əvvəlkilər, qabaq olanlar o mənada, yəni o məna qəsd edilir. Məsələn bu mənada Allah təbarəkə və təala buyurur: "Qul lillezina kəfəru in yentəhu yughfar lahum mə qəd sələf." Fikir verin. Yəni, Quran-ı Kərimdə bir neçə yerdə sələf sözü işlənib. Allah təbarəkə və təala buyurur: "Kafirlərə, küfr edənlərə de ki, əgər onlar küfürlərindən qayıtsalar, fikir verin, yughfar ləhum mə qəd sələf." Onların sələfdə olan, fikir verin, yəni keçmişdə olan, onların qabaqcı, onların geridə qalan günahları bağışlanar. Yəni, sələf sözü lüğəti mənada əvvəl olan, qabaq olan, yəni geridə qalan, yəni bu mənadadır. Bunu biləndən sonra keçirəm istilahi mənasına, yəni dini mənası. Dini mənada sələf iki etibarən işlənir. Diqqətlə qulaq asın. Dini mənada sələf iki etibarən işlənir. Birinci etibar zaman etibarı ilə, İkinci etibar əqidə, eytiqat etibarı ilə. Zaman etibarı ilə sələf sözü alimlər özləri bu baxımdan, yəni bu cəhətdən bir neçə sözlər işlədiblər. Yəni zaman etibarı ilə sələf sözünə bir neçə itlaqatlar deyiblər. Məsələn, deyiblər ki, zaman etibarı ilə sələf deyiləndə, yəni sələf deyiləndə, yəni zaman etibarı ilə deyiblər ki, bir qrup alimlər səhabələr nəzərdə tutulur. Yəni səhabələrin zamanı. Bir qrup alimlər deyiblər ki, həm səhabələr nəzərdə tutulur, yəni sələf deyəndə zaman etibarı ilə səhabələr və tabinlər. Yəni bu qəsd edilir. Bu görüşü deyənlərdən Raşid İbn-i Sə'd rahiməllah və həmsinin İbn-i Bəlta və həmsinin İmam Qazəli rahiməllah deyiblər ki, sələf deyəndə zaman etibarı ilə sələf, səhabələr və tabinlər qəsd edilir. Bir qrup alimlər də deyiblər ki, sələf deyəndə, yəni bunlar hamısı zaman etibarı ilə deyilən itlaqatlar sözlərdir. Və necə dedim, sələf sözü istilahi mənada iki etibarən işlənir. Zaman etibarı ilə və etiqad etibarı ilə. Və indi izah edəcəm. Və bir qrup alimlər də deyiblər ki, sələf deyəndə səhabələr, tabinlər və ətbə'i təbi'in, tabinlərdən sonra gələn tabinlərə tabi olanlar, yəni üç nəsil. Bu qrup alimləri, yəni bunu deyənlər əsaslanıblar Peyğəmbər sallallahu aleyhi və sələmin sözünə. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur: "Xeyrun nəs qarni thumməl-ləzina yəlunəhum thumməl-ləzina yəlunəhum." Ən xeyirli insanlar üç nəsil olan insanlardır. Yəni sahabələr, məndən sonra gələn sahabələr, tabinlər və onlara, yəni ətbə'i təbi'in, tabinlərə tabi olanlar. Yəni xeyirli nəsil üç nəsildir. Və bu qrup alimlər deyiblər, bu hədisə əsaslanaraq deyiblər ki, sələf deyəndə üç xeyirli nəsil qəsd edilir zaman etibarı ilə. Və bu görüşü Şeyxülislam Əhməd İbn-i Abdülhəlim, İbn-i Teymiyyə rahiməllah,
daha üstün hesab edir və həmçinin İmam Şovkani rahimehullah. Allahu ələm, haqqa daha yaxın olan bu görüşdür. Sələf deyəndə, deyəndə ki, sələf belə deyib. Sələf. Zaman etibarilə 3-nin 3 nəsil qəsd edilir. Sahabələr, tabinlər və ətbəi təbin. İkinci etibarən isə əqidə, eytiqat etibarı. Əqidə etibarı ilə. Əqidə etibarı ilə sələf, yəni səhabələrin əqidəsinə müvafiq olub, onların yolu ilə gedən sələfdir. Aydındır. Və bir də qeyd edirəm tərifi. Səhabələrin eytiqadına müvafiq olub, onların yolu ilə gedənlər sələfdir. Sələflərdir. Aydındır. Və biri sual versə ki, hal-hazırki vaxtımızda sələfi varmı? Sual. Hal-hazırki vaxtımızda, yəni yaşadığımız zamanda sələfi olmaq mümkündürmü? Cavab bəli. Zaman etibarı ilə olmasa da, əqidə etibarı ilə sələfi olmaq mümkündür. Yəni zaman etibarı ilə dedik, onlar artıq qalıblar geridə. Sələflər deyəndə 3 nəsil. Yəni deyəndə ki, sələflər. Yəni sələflər belə eləyiblər. Sələflər zaman etibarı ilə qəsd edilən 3 nəsildir. Zaman etibarı ilə olmasa da, əqidə etibarı ilə sələfi olmaq günümüzdə mümkündür. Necə? Bugün kim sahabələrin eytiqadındadırsa, sahabələrin eytiqadına müvafiq olub, onların yolu ilə gedirsə, sələfidir. Aydındır. Bugün kim sahabələrin eytiqadına müvafiq olub, onların yoluna gedirsə, sələfidir. Zaman etibarı ilə olmasa da, əqidə etibarı ilə sələfidir. Yəni, onlara tabidir. Aydındır. Yəni, onlara nisbətdə sələfidir. Və bu qısa, yəni sələf haqqında məlumat idi və belə hesab edirəm ki, izah edə bildim. Və Allah təbarəkə və təalə istəyirəm ki, baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammədin.